Arturla tanış olun. Çatdırılma ünvanına getmək üçün telefonuna baxa-baxa velosipedi sürətlə sürür. Artur sınaq maketidir. Bu isə Sofiyadır. Maşın sürə-sürə telefonda mesaj yazır. Artur telefona baxa-baxa qarşısındakı səddə nəzər yetirir. Özünüzü nəqliyyat maketinə çevirməyin. İstər velosipedçi olun, istər sürücü, istərsə də piyada. Diqqətiniz yolda olsun. Skoda sürücü asistent sistemləri həmişə buna diqqət edir. Siz də eynisini edin. Təhlükədən uzaq olun.